Amma da şey mi olacak? Kompüter mühendisi olacağım ben. Hazırsan. Tesavvür 50 ya 1000 lira. Drone çekme değil mi? Yok çekme. Boşmadım. Boşmadım. İlk çekilişimizdi. Bəs bir də şey deyim, mən belə baxmalıyam, yoxsa... Necə, sizə necə rahatlısın, tərpənməyirsiniz, tərpənməyirsiniz. Aha. Aha. Bəs salam, əleyküm salam, belə şey yoxdur. Yox, mənim olacağım, zarfat edirdim. Birinci şəkildən çox beləyərim. Biraz fərqli bir şey yoxsa. Giriş eləyək, sonra şəkildən. Telefon samolyotda dedim. Aşkımızı görməsin kameradakilar. Ya, zarfat edirəm ben. Cəmi, bizə qabalsın deyərsə, evdə hazırlaşıb gələrdim, STF kimi. Salam, yaxşı yaxşı necəsiniz? Birinci salam Kənan. Salam. Hə, salam Kənan. Ən birinci salam Kənan. Özü necə istəyirsən indi? Bomba kimi, həmişə kimi. Birinci veriliş haqqında məlumat verəyim. Bu veriliş bir çox ölkələrdə hazırlanıb, yayınlanıb. Və biz də fikirləşdik ki, bütün ölkələrdə varsa, hər kəs də varsa, niyə bizdə olmasın? Və biz də bunu çəkmək qərarına gəldik. Və bugün bir mövzunu müzakirə edəcəyik. Ekranda şəkil görürsün. Onun haqqında nə fikirləşirsin? Nə fikirləşirəm o haqda? Birinci şəkil mənə rəsmi bir bilgi verir ki, yəni bu insan biznes. İnsan deyəndə düz deyil, şəkildir. Amma... bu... Yəni biznes mi itdi daha herhalda? Birinci şəkil iş adamlarına oxşuyur, yəni bildiyim belə it iş adamıdır burada. İkinci şəkil belə yaşlı falan bir dayı oxşuyur, hansı ki marşrutda falan çox görürəm, amma bu onun it formasıdır yəni. Deməli, konkret olaraq burada üç dənə fərqli nüans görürəm, situasiya görürəm. Birincisi konkret major həyat yaşayır. Əslində major deyil, amma üçüncü böldəki şəkillər. O şəkil açıq taxır, əslində deyir ki, yəni mən şəkildir, yəni o insanlar var, süni şəkildə özü adiqat göstərən tiplər, o insanlardandır, yəni ortadakı konkret pensiyonel həyat yaşayır, ev, çayxana, qəzət oxuma, 30 yıl işləmə kariyerə fikirləşir, belə bir şey fikirləşirəm, belə bir nüans, belə bir situasiya. Səhv eləmirəmsə türküdür də bu, məndən daha cool görsənilər. Madəl. Şəkildən çəkən, susun mən, madəldir. Aha, neyinə mənim? Onda mən, sən onun digər şəkillərinə baxdıqca, ancaq itin şəkillərinə baxdıqca. Mən sənə də itin şəkillərinə baxacaqım. Buna mən çağırdım mənim. Ortadakı da ki, standart, normal gündəli həyatda gördüyümüz insan tipini xatırladır. Şəklin çəkilmə məqsədi haqqında bir fikrim var. Yox. Ama dediyi deyir, dediğim. Aha. Instagram'da fenomendi. Güzel. İliş geliri ise 180 bin dolardı. Bizim için mesleğimizde bu da şey var. Tamam niye? Baştan olur. Yani niye itler bunu aparır biz aparmıyor çok meraklı. Yani niye itler giyinir? İt kadar olmadı. Yəni, bacanı can qurban söhbətdir, bacarı qazanır. Onun özəlliyi ondur, 9-u dondur şey teması burada biraz bəlirginləşib ki, yəni hətta o qeyimləri itə də qeyimlürsün, it də qəşən görsün. Yəni, model olduğu orada yətsin. Cinsiz adı nədir? Deməli, Shiba Inu. Cinsiz, bildim. Ən sevdim. Və adı bu. Adı Alex Minsky-dir. İyi. Bu modelin fərqidir isə odur ki, bir ayağı yoxdur. Əfqanistanda döyüş zamanı bir ayağını itirib. Protez deyərdim. Aha. Qoş.
Tamam, bir ayağını itirib indi gördüm. Hmm. Amma heç bəlli olmur burdan ayağını itindi. Bu gənc oğlan məncə, deyəsən, əlil şəxsdir. Əlil olmağı ilə yanaşır, hətta modeli belə eləyir. Bütün hər şey tam oldu, amma sadəcə o əlilliyi, onun məncə gözəlliyini, yaraşıqlı olmağını şey eləmir. O da məşhur modeli, Əfqanistanda bir ayağını itirib, fikir versən, görəcəksən. Aha, saç deməzdim. O da məşhurdur. Ayağı, bir ayağı xüsusi bir cihaz taxıblar. Bir ayağı yoxdur, onda birə çıxır. Və model yerdir. Səncə model necə olmalıdır ki? Şikəst olmamalıdır, yəni bu şikəstdir. Ən azından. Də mən də bir şikəstəm. Model uzun olmalıdır, boy uzun olmalıdır, yaraşıqlı olmalıdır. Amma istisna var. Bədənli olmalıdır, böyle bir şey. Amma onun bir ayağı yoxdur. Model necə olmalıdır? Çox uzun boy olmalıdır, arıq olmalıdır, belə yaraşıqlı olmalıdır oğlanlar üçün, qızlar üçün də fazlasıyla gözəl olmalıdır. Məncə model dəfilədə nasıl olaraq dəyişməlidir? Məncə model necə olmalıdır? Yəni, standart olaraq model, yəni əslində xüsusi bir o sahədə xüsusi bir təcrübəm də yoxdur, bilgim də yoxdur. Şəxsi fikrimi deyim ki, məni hansı model cəlb eləyir, daha cəlb edici olar? İlk növbədə uzun boy, görünüş cəhətdən uzun boy, bir də özgüvən olmalıdır. Çünki modeli mənə gəlir, hər kəsin tam uzun olan, qəşəng olanlara da aidiyyatı yoxdur. Məncə o özgüvən olmalıdır ki, o duruş, nə bilim, 100 model arasından da həmin insan özüm belə fərqli istəyəməlidir. Hətta mən keçən dəfə saatlərin birində oxumuşdum. Deməli, kök qadındır, səhv eləmirəmsə Avstraliyada yaşayır. Həmin qadın kök olmağı ilə yanaşı model seçilmişdir. Həmin kök qadınların şeyini göstərdi, model kimi çıxış eləyirdi. 2 hours later. Hətta belə bir fikir yazılmışdı ki, altda bizim uşaqların gördüyü o oyuncaq Barbie kuklaları, model kimi görsənən Barbie kuklaları gələcəkdə kök qadınlardan da düzəldilə bilər. Yəni, məncə modellik həqiqətən də özgüvən... O özünə yaraşanı geyin deyəndə, məncə modelliyə onu qatmaq lazımdır ki, yəni, nə olsansa ol həmin şey stili yansıta bildə. Ləmanın dediyi kimi, məsələn, kök insanlar o modelə baxıb özünə uyğunları tapa bilsin. Nə bilim, daha zərif olanlar da özünə uyğunları. Yəni bir şey üzərində olmamalıdır. Bir bədə standart olmamalıdır. Keçək növbəti şəxsə, nə şəkil görəcəksin orada? Çevir. Aycan? Nə şəkil görəcəksin? Aha, aha, aha. O nə haqqı mənə? Bu nənə haqqında nə fikirləşirəm, nənə haqqında yaxşı fikirlərim var, niyə yaxşı fikirləşirəm? Əvvəla bu nənə, yəni bu vitfason gedibsə, bu atmosferi, bu situasiya gedibsə, demək ki, bu adamın yaşama həvəsi var. Bu adam cavanlaşmaq istəyir, yəni adamın yaşı, qoca heç bir dəxli yoxdur. Buna görə belə bir insanların yəni, var olmasına yəni, hörmətim var, respektim var. Bu neçə yaşındakı modeldir? 89 yaşında hazırdır. Hə. Yəni, o şəkillərdə 80 yaş civarında belə bu vaxtlar keçir. 80 yaş. Quruyub, bu. Pastrama. Zato model. Gözü də göydü. Necə takıb yoxdur. Necə takıb gözü göydü. Nasıl mənə də yaxşı oldu? Nə fikirləşirsən, yəni yaşlı model ola bilərmi səncə? Ola bilər. Bu deməkdir ki, heç bir zaman gec deyil bir işi görmək üçün. Yaxşı motivasiya mənbəyidir. Glamurka xanımdır. Yəni, qəşəngdir. Cəzbedicidir hətta, zərifdir, yəni, eynəyi falan, yəni, qəşəng bir şeydir. Yaşının fərqi belə yoxdur, yəni, modeli eləmək üçün. Bəlkə də ömrünün son illərində bu qərarı alıb, eləyib. Çünki bu yaşda bizdəki modellər qalmır, o yaşa gəlib çata bilmirlər. Çatsa da dağın başında yaşırlar onlar, dağ kəndlərində. Amma bu yaşa gəlib çatmaq elə özü bir böyük bir bizdə olsa böyük bir nailiyyətdir. Çox sağ ol, gözəl məlumat idi. Keçə bilərəm. Keçək. Yavaş-yavaş keçək.
digər şəkildə Monfidir. Gördüyün kimi gözündə qüsur var. O da bir çox firmanın marka simasıdır. Sifəti fərqi göründüyü üçün onu da marka siması edirlər. Amma çox gözəldir. Əslində gözəldir, mənə deyir. Çox gözəl, gözləri gözdür. Bizim fikirləşdiyimiz standartdan kənardır. Satıdır. Mənə görə bir qızın, bir qadın xeylağının biz tərəfdə belə bir söz deyirlər. Bir qadının yəni gözəllikdən daha çox şirinliyi olmalıdır. Mən burada şirin tip görürəm konkret. Çeşdi qüsurlara, nə bilim, yəni bu baxım diqqətdən deyim nə qüsur görürəm. Mən bu göz qüsurumdan gülür duyuram, xoşbəxtəm fikrini göstərməyə çalışır, ola bilsin. Hətta onu Angelina Jolie-yə bənzədir. Oxşuyur. Ha, amma dodağından yuxarısı. Tənəsi belədir. O qədər də çox oxşadığı deyə bilməz, amma bir suya oxşuyur. Yəni Angelina Jolie-yə falan bənzərliyi yoxdur, standart bir qızdır. Amma onun o göz çəpliyi onu xüsusi bir gözəlliyi verir. Hə, belə baxışları elə bil ki, dərinliyə doğru, bilmirəm, problemlə əlaqəlidir, yox, amma aparır gözlərinə sadalım. Saxlayın. Dayı yoxdur burada. Hanı dayı? Saçalı baba var orada. Hə, tamam. Hə, baba, indi baba gəldi. Babanın 60 yaşı var. Sağ ol. Dıq saxlayıb və təsadüfən bir fotoqraf görür. Ondan sonra da elə bir şey olur. Hə, peyvəndən də. Mən də dıq saxlayıram da. Maksimum budur, burada qutarım. Belə baba görürüm. Bir dəfə, babalar bir ara moda oldular, gələcəyin nəsil yetişiyor, babalar geliyor, nə bilim, neyiniyor. Onu da görmüşdüm mən. Babanı görüb, onu fikirləşirəm ki, biraz arıqlasam, 40 yaşıma qədər mən də model ola bilərəm. Bir zaman baba demə olmaz, baba demə olmaz, yəni bizim babalarımız nədir, belə bir şeydir. Bu babası bizim babalarımız nədir. keçdi mi, yəni normal bir haqqının fikrimi deyim. Yəni, adam yəni, öz həyatını yaşayır. Öz zaman mən fikirləşirəm ki, çox da ailəsi falan yoxdur. Yəni, yenə insanlığına keçdim. Yəni, bu adam yəni, tək yaşayıb, tək öləcək. Yəni, belə fikirləşirəm. Dayıya bax sən, amma bayağı bir cool görsənir burada. Yaşı var babanın. Heç gündəlik həyatınızda belə babayla qarşılaşmısınız? Qarşılaşmamışam, amma qarşılaşsam baxardım hər halda. 135 dəkilər belə deyil. Qəşəng geyinib. Qəşəng geyinib deyəndə, yəni normalda heç gənc oğlanlar da o qədər diqqət eləmirlər, amma o yaşda belə baxımlı olması falan. Təkcə geyimdən də əlavə, özündə də bir baxım var adamın. Yaraşıqlıdır. Bəzən biz cəmiyyətdə oğlanlara fikir veririk. Keçən dəfə Rövbə ilə danışırıq. İnsanlara baxırıq, əks cinsin nümayəndələrinə də. Həmin cinsin nümayəndələr eyni bir stildə çıxırlar da çölə. Yəni, fərqli bir şey yoxdur. Hamısında saç var, hamısında saqqal var, hamısında köynək var, hamısında şalvar var. Bu oğlandır, yəni. Bu oğlandır. Oğlan stili ancaq bu ola bilər. Yəni, başqa cür ola bilməz. Yəni, universitetdə bəzən qeyri-adi oğlanlarla qarşılaşırıq da. Yəni, elə geyinir, özünə baxır ki, ona da deyirlər ki, buna baxı, düşük kimi geyinib. Amma əslində fikirləşmirlər ki, bu oğlan həqiqətən dəbi geyinir də. Yəni, bütün oğlanlardan seçilir kartonda. Yəni, hiss olunan ki, seçilir. Yəni, problem ondadır ki, açıq saçı olmasa da insanlar nəsə tapır da onsuz da. Ona görə qulaq asmaq lazımdır. Məncə, insan öz stilini ortaya çıxartmalıdır. Öz ruhunu ortaya çıxartmalıdır, daha doğrusu. Belə fikirləşirəm. Bu model özdə, yəni, hətta bunun yaşında olan insanların bir çoxu demək olar ki, heç dəbə belə fikir vermirlər. Əllərində əsa. Bir növ, bizim Azərbaycanda mentalitetimizdə qocaldınsa əllərində təsbih olmalıdır, başlarında şəpqəsi olmalıdır, belənçində normal bir şəkildə küçədə gəzməlidirlər. Amma çox qeyri-adidir. Adamda o ab-hava var ki, 30 nə gənc adamın arasına girsə durub yol yer verməzdər də ona. Yəni, elə bir ab-hava var. Bizdə yox. Bizdə belə yaşlı insanlar çox standart klasik geyinmək stil görürlər. Amma mənim üçün çox yaxşı bir. Deyirsiniz ki, böyük ehtimal növbət sualı ki, necə təsir bağışlayar? Hə, mənə çox yaxşı təsir bağışlayır. Onunla ünsiyyət qurmaq istəyirəm, çox maraqlıdır. Məsəl üçün, mən çox maraqlı Azərbaycanda qara geyinməyən insanlara ünsiyyət qurmaq istədiyim kimi, bununla da ünsiyyət qurmaq istəyirəm ki, görəsən nəyə görə bu, məsələn, qara geyinir və yaxud da nəyə görə yaşlı insandır, bunu nə vadir eləyir, nəyə görə bu? Amma Azərbaycanda bunlar niyə yoxdur, mən sizə deyim, çünki onlar qeyri-ciddi bir imajları və yaxud qeyri-ciddi bir təəssürat bağışlayacaqlar deyə, hər halda ona görə elə eləmirlər.
Amma bizdə olmağı mənə çox müsbət təsir eləyirdi. Hətta universitetdə elə müəllimin olması maraqlı olar. Tələbələr üçün də maraqlı olar. Yəni tələbələr üçün maraqlı olar. Məsəl üçün düşünün ki, prorektor gəldi belə saqqallı, saçını da bir alman qadarıyıb. Yəni standart nadan çıxır, çox yaxşı olar. Əla olar. Heç model olmaq istəmirsən, İmran? Model olmaq istəmişəm. Siz model ola bilərsiniz. Məncə mən ola bilərəm. Yəni bir növ hər gün səhər evdən çıxanda fikirləşirəm ki, bu gün nə geyinməliyəm. Yəni bu mənim gündəlik normal həyatda düşüncə tərzimdir. Mənə model olmaz. Özümü model kimi görmürəm. Axot yoxdur. Digər şəkildə bir xanım görəcəksən beni. Məncə tanımamış olmazsın. Hə, tanıyıram. O da çox məşhurdur, bildiyim qədərilə vitiliqa xəstəliyi olan xanımdır. Mənə tanış gəlirəm. Görmüş ola bilərsiniz, çünki sosial şəbəkədə çox məşhurdur. Vinnie Harlow. Bunun haqqında... Rihanna yoxşatdım, ona görə deyirəm. Adamda yəni kompleks sıfır görürəm. Bu ən böyük mənə görə, ən mənə görə. Hər bir insandan fərqli olaraq. Məsələn, adam var ki, yəni, barmağı kəsir, elə bir kompleks edir ki, elə bir, yəni, məsələn, bu adama kompleks sıfırdır. Yəni sıfır kompleks olduğuna görə bu adama ayrı bir simpatiyam yarandı. İndi bu dəqiqə hal-hazırda Qutevin otağında. İTV idi, yaxşı İTV. Onu kəsərsin. Onu kəsərsin. Amma bunun mən biləli ləkələrin bir hissəsini özü elətdirib ki, simmetrik alınması üçün. Bildiyim qədər dəri xəstəliyi var. Və bu xəstəliyi onda sonradan yaranıb səhv eləmirəmsə və amma yenə də modelliyə davam edib. Adı Vinnie Harlow'dur. Vay, vay, vay. Bunun sifəti budur yoxsa makyaj edib? Özü elədi. Hindu qəbirlərini yox, bunu yox. Hindu qəbirlərini oxşuyur. Ay, ya. O da yəni sırf bu görünüşünə görə məşhurlaşıb. Məşhur modeldir. Orada görəcəksən, jurnalın üst qabığında belə fotoları var. Bu, obş bədəni belədir. Obş elədi. Yəni, südə düşüb. Malak koyası aldılar. Süd. Hem mırtlaşı da ne bu ya? Ağır ağır. Dalmatin olur, itler onlar hoş. Yok, görmemişim. Böyle... Sanki palçığa girip bir hissesi yolup çıkmış kimi görsene. Yani yüzünün bir hissesi, kolunun bir hissesini temizleyip şekil çektirilmiş. Kadın hem de kara derlidir diye biraz da daha şey... Kreativ olub, yəni yaradılışdan kreativ doğulub qadın. Bu xəstəlik desən çox adamda var, əhali arasında var. Amma xəstəliyi belə yaşam verib. Bu bir xəstəlikdir. Yəni cəmləyir öncəki düşüncələri. Hər halda iradəni, yəni yüksək iradəni göstərir, yüksək. Qeyri-iradi fikrim yoxdur. Öncəki fikirlərə aiddir. Yəni düşünürəm ki, bu da qüsurlu Yəni, onlar məsələn yaşlılıq qüsuru, biri göz qüsuru və bu da dəri qüsurunu nümayiş elətdirir. Bala, nə deyim? Qəşək qızlar gördüm, gözüm, könlüm açıldı. İtlər gördüm. Könlüm bağlandı. Şəhslər gördüm. Mən nə yağmurlar gördüm. Hansı fikir olmaq deyəndə ki, mən özüm yəni pozitiv insanam, həyatı sevən insanam, bu oldu olmalı. Yəni mən yəni fikrim var ki, yəni insan bacardığını edə bilər, yəni insan bütün səhərdə aşa bilər. Bunlar da ki, yəni xırda bir nüans, xırda bir example, xırda bir məsələ olaraq, yəni ortağa çıxmış hansı ki insanlardır. Yəni əslində belə bir insan haqqında çox məsələn məsələ gətirməli. Acı götürək məsələn Beethoveni, adam kar idi, o boyda yəni əsərlər ortalığa çıxartdı. Və yaxud da Nicke deyilən var, yəni əli qol olmayan qardaşımız. Yəni adama yəni belə yəni biz necə? Yəni hər şeydən əvvəl İnsan bilməlidir ki, yəni burası biraz ciddi danışıram. İnsan hər şeydən əvvəl bilməlidir ki, hər bir çətinliyi yəni insan dəf eləyə bilər. Yəni insan heç vaxt yəni o bir dənə söz var, just do it, yəni hər şeyi bacara bilər. Yəni kompleks sıfır olmalıdır. Yəni ayıb qolunda, ayıb gözümdə qısa boş-boş şeylərdir. Hər bir insan Allah təala yaradıb, hər bir insan Allah təala gözəlliyi verib. Mən bir dəqiqə ara verə xayir edirəm, düşündüm cavab bildirəcəm. Ara verin, 5 dəqiqə mən ara istəyirəm. Mən bu xanımı xoşuma gəldi, biraz daha baxmaq istəyirəm bu şəkillərə. Ara verin, məsəl.
tapamıram bu suala. Buradakı şeylərdə mən o nəticəni çıxartdım ki, şəkillərdən yəni düzgün baxmaq lazımdır, nə olursa olsun. Bəlkə də inanmazsınız, amma mən şəkilləri həqiqətən baxanda ilk baxışdan heç bir qüsur hiss eləmirdim, normal baxırdım. Həqiqətən dediyi kimi, insan görmək istədiyini görür. Yəni, fikirləşirsən ki, hə, no modeldir, belə də ola bilər. Yəni, deyirəm, bəlkə çamura girib bir hissəsini yuyub çıxmış kimi, təmizləmiş kimi görsən o şəkillərdə. Hələ də fikirləşirəm. Orada göstərərsiniz, bilsən. Bunda çox kadra gedəyir. Gedir indi kadra. Tamaşaçılar da onu bildirmək istəyirik ki, yəni bizi kimi baxanda qüsurları yox, qüsurlarına rəğmən o çıxışların sevmək lazımdır, cəsarətlərin sevmək, özgüvənlərin sevmək lazımdır. Bir insanda bir şey pisdir deyə o insanı dışlamaq olmaz məncə. Bir insanda bir şey çatmır deyə o insanı cəmiyyətdən kənarlaşdırmaq olmaz məncə. Hətta həmin insanı o qədər qabağa çəkmək lazımdır ki, yəni insanlar o insanı hiss edə bilsin. Mən elə fikirləşirəm ki, həqiqətən cəmiyyətdə yaşadığımız bu müddətdə əli qolu sağlam insanlar gördükdə onların sağlam düşüncəsi yoxdur. Ancaq bu qədər qüsurları olan insanda düşüncə tərzi bu qədər gözəl ola bilər ki, onlar irəli addım ata bilsinlər. Məncə insan hər şey gözəl görməlidir və həyatı sevməlidir. Mən elə düşünürəm. Bir də demək istəyirəm ki, tamaşaçılara başqalarının fikrinə önəm versinlər. Vermək lazımdır. Məsələn, hər hansı bir üstünüzdə qüsur varsa, o doğulandan gələn qüsurlar yox, amma əlavə bir qüsurlar varsa, onlara diqqət eləmək lazımdır, böyüdür, kiçikdir, ya başqa nəsə. Amma bəzi şeylər var ki, onlara yaşından, kim olduğundan, ən böyük adam belə olsa, əgər sən inanırsansa, o yaxşı olduğuna, yəni diqqət eləmək bəzən, diqqətsiz olmaq lazımdır bəzən, mən elə gəlir ki. Çox düşünüb, çox maraqlı cavab verdiyin üçün təşəkkür edirik, xanım. Çox sağ olun. Bu otağı üçün zəfər edirəm, çox xoşbaxt. Həmişə də enerji olun, hamıya da uğurlar. Çox sağ olun. Don't worry, be happy. Sağ olun. Bir də sizin, çox xoşum gəldi, modelləri hər kəs göstərə bilərdi. Çünki hamı maraqlanır geyimlə, nə oldu, kim nə geyindi. Amma siz geyimə yox, modelin əynindəki geyimə yox, geyimin içindəki modelləri bizə göstərdi, bizə görə həqiqətən çox sağ olun ki, belə bir şey bizim. Sağ olun. Və tamaşaçılara da sağ olun. Təşəkkür edirəm, sağ olun. Hələlik. Təşəkkür edirəm. Məsləhət görürəm ki, heç bir qüsurunuzdan çəkinməyin. Və demirəm model olun, amma belə də... çəkinməyin. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Bəsdə. Mən bu dəqiqə burada oturmaq məcburiyyətindəyəm. Yox, yəni bunlar girəcək video, hə? Durum da yəni. Şunlara şey edəm. Burada işıq görəcək.